Böyük ümidim var. Hər halda Allahdan arzum nədir? Yolu açılsın, ailəsinə dönsün. Bunu arzulayaram. Sağ olun. Görüşənə qədər. İlqar Məmmədov buraxıldı azadlığa. Sizcə Mehman Hüseynov buraxılacaq? Məhkəmənin qərarından asılıdır yəqin ki. Bəs sizcə layiqdir mi? İnsandır da, əgər günahı yoxdursa çıxacaq, varsa qalacaq. Mən istəyirəm buraxılsın. Layiqdir mi yəni sizcə? Mən istəyirəm buraxılsın. Mən özüm baxıram hələ şeylərə. Məlumatım yoxdur axı onun haqqında. Yəni azadlığa buraxılacaq mı sizcə? Onu bilmək olmaz. Bilmirəm valla, çox da əlaqəm yoxdur, bilmirəm. Şimdi də izləmirəm, fikir verirəm. Bu adamı tanımıram valla, bilmirəm kimdir, nədir. Bloggerdir, həbsdə hal-hazırda. Valla, tanımıram, mən onun haqqında heç nə deyə bilmərəm. Çox istərdim ki, buraxılaydı. Layiqdir mi? Əlbət ki, layiqdir.